AFAD Azərbaycan Milli Komandasının yeni baş məşqçisi Fernando Santuşla 3+1 illik müqavilə bağlayıb. Bu barədə AFAD'ın icraçı vice-prezidenti Sərxan Hacıyev məlumat verib. O bildirib ki, Fernando Santuşun qarşısına Avro 2028-in seçmə mərhələsində uğurlu çıxış etmək məqsədi qoyulub. Portuqaliyalı mütəxəssis də Azərbaycan Millisinin baş məşqçisi kimi ilk mətbuat konferansını keçirib. O, milli komandamızın uğur qazanması üçün əlindən gələni edəcəyini bildirib. Uğur ani olaraq əldə olunmur. Burada inam da önəmlidir. Ümid edirəm ki, bizdə alınacaq. Bu layihəni həyata keçirmək üçün Azərbaycanda yaşayacağıq. Oyunlardan sonra Portuqaliyaya qayıtmayacağıq. Ailəmizlə birlikdə ölkənizdə olacağıq. Əsas məqsəd qələbə qazanmaq və bunun üçün yaxşı oynamaqdır. Komandanın son iki maçına da baxmışam. Qol vurmalı və qapımızı toxunulmaz saxlamalıyıq. Azarkeşlərin dəstəyinə ehtiyacımız olacaq. Fanatların stadiona gəlməsi üçün cəlbedici futbol oynamağa çalışacağıq. Qeyd edim ki, daha yaxşı təkliflərim var idi, amma layihəyə inandığım üçün buradayam. Xatırladaq ki, son olaraq Türkiyənin Beşiktaş klubunda işləyən Fernando Santuş 2016-cı ildə Portuqaliya millisi ilə Avropa çempionluğunu qazanıb. Təbii ki, yenə deyirəm, azarkeşlərin